Sarıqışlaq su elektrik stansiyası Zəngilan rayonu ərazisində Araz çayının sol qolu olan Oxçu çayın üzərində yerləşir. Sarıqışlaq su elektrik stansiyasında 110 kilovoltluq açıq paylayıcı qurğunun tikintisi, istehsal olunacaq elektrik enerjisinin enerji sisteminə inteqrasiyası və stansiyada avtomatik idarə etmə sisteminin qurulması nəzərdə tutulub. Yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq, ekoloji cəhətdən təmiz enerji istehsal edəcək Sarıqışlaq kiçik su elektrik stansiyasında il ərzində 33,2 milyon kilovat saat elektrik enerjisi istehsal olunacaq.